Bizi xoşa gəlməz rəqiblər gözləyir. Sportinvo as xəbər verir ki, bunu Slovakia yığmasının futbolçusu Laslo Benesh Azərbaycan və Belarusa qarşı keçiriləcək növbəti UEFA Millətlər Liqasının oyunları ilə bağlı danışarkən deyib. 25 yaşlı yarı müdafiəçi hər iki görüşdə qələbə qazanmaq istədiklərini bildirib. Bunun məntəsindən gəlmək üçün yaxşı hazırlaşmalıyıq. Bizim yüksək səviyyəli oyunçularımız var hansı nəticələrin qeydə alındığını birlikdə görəcəyik. Qeyd etdik ki, Slovakya sentyabrın 23-də Azərbaycan millisini, 3 gün sonra isə Belarus kollektivini qəbul edəcək.